Salam, axşamınız xeyir. Bugünləri mənim qardaşım Şəhid Nəbiyev Fuad İsmailoğlu Sumqayıt şəhərində anadan olmuş 1974-cü il may ayının 26-sında fəhlə ailəsində anadan olmuş. Anası ticarətçi, atası isə fəhlə olmuşdur. Uşaqlıq illəri çox acınacaqlı olmuşdur. 9 ayından biz 4 övlad olmuşduq və bizim ailəmizdə artıq ata nəfəsini biz duymadıq. Mənim qardaşım və mən uşaq evində böyüdük. Sumqayıtda sanatoriya deyirdilər. Həmən nə üçün deyirəm? Həmən bu Fuadın o qədər şəkilləri var idi ki, paylaşım gəlirdilər, aparırdılar ki, kitab yazacaqlar. Kitablarda yazılırdı. Şəkillərini böyütmüşdüm. Şəkilini saxlaya bilmədim. Özüm Nəbiyeva Natəvan Qarabağ qazisiyəm. İkinci qrup əliləm. Burada məqsədim odur ki, kitab yazarlar, jurnalistlər, siz buradan siz paylaşımlar edin ki, belə bir övladın paylaşımları azdır. Fuad uşaq evində böyüyür və sənədlərini bir sayılı internat məktəbində davam elətdirir və internatdan da sonra 25 sayılı məktəbdə 9-cu, 10-cu sinifi başa vurur və o zamanlar müharibə başlayır. Və Fuad müharibəyə getməmişdən əvvəl isə təkər yamamağa gedir, pul qazanmaq üçün. Amma ana isə xəstə idi. Ana haqsızlıqlara dözə bilməyə ticarətçi bir xanım idi. Anamı çox incidirdilər ki, o hardasa bir ticarətçi xanım kimi ermənilərin fondundan pul keçirsin. Anam isə o fonda pul keçirtmirdi. Elə olur ki, mənim anam dəfələrlə gedir şikayətə, amma mənim anama fikir vermirlər. Və məqsəddə odur ki, mənim qardaşım haqqında məlumatımı vermək istərdim. Gözəl jurnalist xanımlar, Nəbiyev Fuadın çox acınacaqlı tarixi olub. O 1992-ci ildən əsgəriyyə çağırılır, müharibəyə gedir. Və müharibəyə gedir, əvvəlcə Gəncə şəhərində 54-77 daxili qoşunlarda xidmət edir. Daxili qoşunlar Ağdərəyə göndərilir. Ağdərədən də isə Ağdama göndərilir. O zaman mən Ağdamın hərbi səhra cərrahiyyə qospitalında kiçik tibb bacısı kimi xidmət edirdim. Qardaşımın ölüm xəbərini mən qardaşımla görüşürdüm, o yaraları gətirirdi, hətta olan komandirlərlə görüşürdüm. Elə tapşırıqlar verdim ki, gözünüz qardaşımın üstündə olsun. Əfsuslar olsun ki, mən qardaşımın şəklini saxlaya bilmədim. Sadəcə bu vərəq üstündə qalmış bir şəkildir. Mənim qardaşım çox acınacaqlı taleyi olsa da, amma çox savadlı oğlan idi. Təyyarəçi olmaq istəyirdi. Deyirdi ki, qisasımızı ermənilərdən alacağıq. Əgər bacı mənim başıma bir iş gələrsə, mən dostlarımdan sənə xəbər göndərəcəm ki, mənim başıma nə iş gəlirdi. Mən də cərrahiyyə şöbəsində işləyən zaman bir oğlanın mənə yaxınlaşarkən, bacı başın sağ olsun, qardaşımı itirdik. Bu günlərin Mövlud günündə belə Qarabağ qaziləri, hansı ki ikinci qrup Qarabağ qazi, ikinci bu 44 günlük müharibədə olan vətən yolunda canını qoymuş qazilərimiz, bu stolda Mövlud günündə yarımçıq qaldı. Onlar söz vermişdilər ki, bu masa üzərində mənim şəhid anam birinci qrup əli ağıldan artıq oğlunun əziyyətlərini dözə bilməyib. Həmən bu mənim anamdır. Mirzayev Fatma isə Bəlullah qızı 1941-ci ildə Aksakalın Qıraq Kesimən kəndində anadan olmuşdur. Bu anamın kim deyər ki, əvvəllər isə belə bir cavan vaxtları olmuşdur. Bu mənim anamdır. Mənim anam xəstə olmamışdır. Mənim anam oğlunun dərdindən havalandı. Oğlunun tikələrini heç belə Ağdamın Qalayçılar kəndindən yığa bilmədi. Və burada isə deyərdim, qardaşımın ölüm kağızını mən müharibədən sonra mən hansı ki qardaşım haqqında məlumatı vermək istərdim ki, Fuad Nəbiyevoğlu 2005-ci ildə mən qardaşımın ölümlüyünü sübuta yetirdim. Buyurun, bu sənədlər ölümlüyünü, ondan sonra itkinliyini, şəhidliyini,
yetkinliyini, dünyasını dəyişirmiş. Yaxınlaşdım ki, mənim gözəl qardaşım, sənə nə olub belə, haran ağrıyır? Dedi, canım ağrıyır deyəndə, qolumdan tutdu, biləyimdən tutanda sanki o dünyasını dəyişdi. Mən isə elə bilirdim ki, sağdır. Ondan sonra həkim yaxınlaşdı ki, mən çünki meyit görməmişdim, şəhid görməmişdim, ilk şəhidim idi. Mənim vur tut 20 yaşım vardı. Ancaq ürəyim ağlayanda həkim deyir ki, nə gözləyirsən, get o biri yaralılara kömək elə. Əlimə əskini verdilər ki, get yaralıların qanlarını sil. Ayaqlarından axan qanları silirdim. Ondan sonra qollarında axan qanları silirdim. Sonra sarğı otağı verdilər orada işləməyə. Çöldəki krantda da bütün gecəni orada həkimlər işləyib qutarandan sonra yerdə ancaq mən insan cəsədlərinin, insanın hissələrinin, qolun, barmaqların, insanın ürəyi, kəsilmiş hissələri tükürəndə xışıltısından sanki havalanırdım, dözə bilmirdim. Sanki elə bir qayalıqda dayanmışam, burulğana düşmüşəm, burulğanın içinə girib çıxırdım. Çöldə krant var idi. Krantda pirəkənlər, mahrızıldakı qospital Rahib Məmmədov adına məktəbdə yerləşirdisə, o birisi qospital isə onun poliklinikasında yerləşirdi. Mən orada gördüyümü gördüm. Üstümü qan içində olmamaq üçün əməkdən tikmə bacardığım üçün klonkadan önlük tikməyə başladım. Həmən önlük tikdim, ondan sonra maskalar tikməyə başladım, qızlarla tanış olmağa başladım. Köməyə gələn qızların çox oldu. Cümşüd müəllim də həmişə deyir ki, işləsən, bax, axıracan belə gedərsən. Sonra Allah həkim ildə mən orada görəndə dedi ki, bunu hazırlaşdırın sarğı otağına. Məni sarğı otağı irini olan yaralıların sarımasında, dəyişdirilməsində mənə köməkli elədilər. Aminin tələbələri mənə köməkli eləməyə başladı. Valeh idi, Emin idi. Bəziləri məndən inciməsinlər. Adım, çünki mən müharibədən sonra çox travmalara düşdüm, çoxlu dərmanlar içməyə başladım, əsəb sistemlərim çorlandı. Müharibə dövründə ən əsası isə sinir sistemlərim pozuldu. Elə olur ki, Ağdamdan nə qədər yüzlərlə, minlərlə yaralıları qəbul edirdi. Gecəmizi, gündümüzü yuxusuz qalaraq yaraları qəbul edirdi. Orada da Şahin adında bir nəfər şəkil çəkən nəzakət həyat yoldaşı ilə. Burada da Qaradağlı 30-u 4-cü ay 93-cü ildə Nəzakət, Şahin, Natavan. Şahin orada şəkillərimizi çəkib tarixləşdirirdi. Beləcə bir şəkilləridir. Nəzakət, Şahin çox bu müharibə dövründə çox əsəbləri gərildi. Ondan sonra haqsızlıqları gördülər. Ondan sonra müharibə onlara çox travma vurdu. Şahini hər dəfə çağırırdım ki, ay Şahin, işıqlar sönübdür, transformatoru qoş. Ay Şahin, bu ayağı apar qəbristanlıqda basır. Gözləyir ki, nə zaman o yaralı dünyasını dəyişəndən sonra o yaralı əsgərin əgər sağ qalırdısa, palatiyaya köçürdülər, masaya köçürdülər. Hər yer qan içində, hətta ki, əllərimiz, silimiz sıramış sifətlərimizə qanlar hopurdu, qan verirdi, qan çatışmırdı. Gecələr şam ışığında cərrahi əməliyyatları aparılırdı. Bakıdan köməyə gələn həkimlər gəlirdilər, vertolyotla, helikopterlə köməkli eləyib gedirdilər. Bu müharibə dövründə çəkilən şəkillərdir. Hətta palatikalar da qurulurdu. Bu palatikalarda isə qapıda duran əsgərlər dayananlar idi. Yaralı əsgərlərimizin yaralarına mərhəm qoyan zaman, sonra burada isə Tünzalə və mən gecə vaxtı material hazırlayırdıq. Materialları kəsəndən sonra balaca şariklər, tamponlar elə hazırlamaq lazım idi ki, o sapları ucda qalmasın, çox çətin idi. Gecələr bu haradasa dikdən düzəldilmiş yataq otağım idi. Mən burada Məlikə ilə qalırdım. Məlikəyə çox isinmişdi. Məlikə zaman Bakıdan gəlmişdi. Şirazi isə bizim qardaşımız, xarici ölkədə də yaşasa da, o həmişə mənə öyrədirdi ki, bu ayağı tut, mən o yaraları bərpa edeyim, qəlpələri təmizləyir. Burada körpə uşağın
Ağdamdakı körpə uşağın qəlpələrinin erməni düşməninin nə elə bir bahis olmuşdu. Yəni burada demək istəyirdim ki, müharibənin dövründə bizim qospitalımızda 40 qızlar vardı. Biz 40 qızlarımızı bir-bir bu dünyadan köçürdük. Kimisi rakdana xərçəng xəstəliyi ilə, kimisi şəkər xəstəliyi. 5 qızdan Zərəngiz idi, Tərtərdən olan qız. Onlar Qaradağlıdan sonra biz ayrıldıq. Çünki 5 qız idi. Nəzakət Laçına tərəf getdi. Pərvanə oradan uzaqlaşdı, bilmədim hara getdi. Ancaq ki, Zərəngizin də ki, getməyə hərbi ştabda hərbi sənədlərə baxırdı. Bu da bizim kollektivimizin şəkilləridir. Halbuki 1992-ci ildə Qaradağlı hərbi sahərə qospitalında çəkilmişdir. Burada çoxsunu biz itirdik. Bu yaxınlarda Nəsibə bacımızın həyat yoldaşının itirdik. Ürək çatışmamazlığına, infarktan dünyasını dəyişdi. Oğlu Ağamaş 14 yaşında Qarabağ zonasında yaralılara gedib kömək eləyirdi. Yaralıları gətirirdi. O da dünyasını dəyişdi. O elə bir şəhid körpə uşaq müharibənin dövründə ağrı acılarını gördü. Nə əziyyətlərə qapandı. Yaralıların üzlərini qırxardı. Ondan da sonra Tehran qardaş isə gələndə bizə çox mehribancasına deyirdi ki, Naxavan, sən get oradakı sənə mələfələri götür, gətir. Mən burada təmizləyəcəm, hansı ki yaralar təmizlənməli idi. Həmən yeridəki avrobotika deyilə ki, təmizləmə işini aparana sonra həkimlər işləyirdi. Həkimin peşəsi yaralını həyata qaytarmaq idi. Orada hamı bir-birinə bacı, qardaş kimi idi. Nə demək istəyirəm? Müharibə bizim izimizdə çox travmalar qoydu. Əfsuslar olsun ki, həmişə deyirdik, bugün bizə verilən qiymət, sabah verilən, gənclərə verən qiymətdir. Qorxmalıyam. Cavan yaşında, 20 yaşında, neçə min əsgərin içində, çöllü biyabanda, Ağdamın Mahrızlı, Qaradağlı, ondan sonra Ağcabədinin Sarıcalı qospitalında kiçik tibb bacısından tutmuş, sanitarka elə bilir ki, o işin içini hər adam bacarmırdı. Ürək lazım idi onu işləmək. Ürək lazım idi ki, o insanı həyata qaytarasa. Mübarizəmiz o idi. Mənim həyatımda isə bu müharibənin məndə iz qoydu. Mənim anam bu haqsız var. Dönə-dönə göstərirəm. Bu da mənim anam. Anamın aqibəti. Hansı ki, ticarətçi xanım olan yataq xəstəsinə düşdü. Yataq xəstəsinə düşdü. Mənim öz yerimə, anama hər şeyimi qurban verdim. Mənim balaca bir obyektim var idi. Mənə imkan vermədilər işləməyə. Mən oranı satdım. Sonra mən evlə təmin olundum. Evi təmir elədim. Başa çatdıra bilmədim. Yenə oranı satdım. Təzədən gəldim bu şəhərin Corat qəsəbəsinə gəldim, çıxdım. Mən bu qəsəbədə hələ mən 5 aydır ancaq anamla məşğulam. Sanki elə bir müharibədəyəm, o ananı mən həyata qaytarmalıyam. Anamın 82 yaşı var. Amma anama deyəndə ki, mənə deyəndə ki, get 2 ay yaşayacaq ömrü, ondan soracaq. Amma mənim anam 5 aydır yaşayır. Anaya baxmaq üçün ürək lazımdır. Mən tək canımla, yoldaşımla baxmışam, öz yoldaşımla anama qulluq eləyirik. Hansısa ki, o kürəkən onun gücüm çatmayanda hamama salırıq, çim izdiririk, yed izdiririk, geyindiririk, bir körpə uşaq kimi baxırıq. Əfsuslar olsun ki, mənim nə bacım, nə qardaşım mənə dəstək durmadılar. Mənim bu anamın günahı nə idi? Yaxşı, bu günahı nə idi? Mənim də yoldaşım Qarabağ qazisi Mustafayev Rafail 15 ildən sonra onun qaziliyini əlindən aldılar. Dəfələrlə müraciət elədim. Dəfələrlə prezidentə müraciət elədim. Haqqın sözünə getdim. Dözə bilmədim. Sanki havalandım. Ölmək istədim. Dəfələrlə dərman içdim. Dərmanlarım çoxdur, əsəb dərmanlar. Təcili tibbi yardım da göstərəndə deyirlər ki, get, o dərman sənin yeri xəstəxanalıqdır, dərxanalıqdır. Elə bilirsiniz ki, sağlam insanın kim nə bilir sabah kimin başına nə iş gələcək? O insanın ki, mən bir müəllimə olan kəs 2005-ci ildə sinir sistemlərim pozuldu. Hara gedirdim, qışqırırdım, bağırırdım, haqqımı tələb eləyirdim. Bu günləri bəli, mənim yoldaşım məhkəmələrdə sürünür. Mənim yoldaşım haqqı tapdalanır.
11 il yarım polis bölməsində işləyib. Halbuki mən onu evdə görə bilmirdim. Bütün günü polisliyində onu müdafiə edeyim, bunu müdafiə edeyim deyirdi. Amma bugün başı çapıq, ayaqları yara, qolları yara, bir-birimizi başa düşə bilmirik, əsəb keçirdirik. Bu haqqı dünyada, bu gələcək nəsillərin də özlərini yandıran əsgərləri mən görəndə nifrət edirəm mən bu həyata. Əsəblərimi, aqressiyamı mən saxlaya bilmirəm. Nəyə görə bizim bu qazilərimiz yandırmalıdırlar? Nəyə görə həkimlər oturub orada hələsi sağlamdır, sağlamdır sözü yazmaqlarla? Nə demək istəyirlər? Mənim yoldaşım Qarabağ qazisi kimi canını qurban verdi. Vətən üçün verdi, vətən naminə. İndi o sağlamlığını mən hardan tapacaq? Ölümlüyünü, ondan sonra itkinliyini, şəhidliyini. İtkinliyini, şəhidliyini, hansı ki Qarabağda canını qoymuş bu kimsəsiz bir uşaq arxasız vətən yolunda canını qoydu. Anama gəlib xəbər verəndə isə anam ağlını itirmişdi artıq. Oğul deyib fəğan eləyirdi. Mən isə hospitalda tibb bacısı kimi xidmət edirdim. Qardaşımın bu qədər haqçısasına 54-77 daxili qoşun, hansı ki Gəncə batalyonu idi, o zaman elə vəziyyətlər idi ki, ağır vəziyyət idi. Gəncədə olanları açıqlamam vermək istəyirdim ki, yaralıları Gəncəyə göndərdilər. Mən yaxınlaşıb soruşanda ki, bəs mənim qardaşımın cəsədini nə üçün çıxardıla bilmədi? O zaman travma keçirdim. Məni hərbi qosiklarına təyyarəsi ilə Papaniyaya göndərdilər. Mən artıq özümdə deyildim, qardaş deyib fəğan eləyirdim. 20 ayında çox acınacaqlı xəbər idi mənim qardaşımın ölüm xəbəri. İçim yanırdı. Özümdən asılı deyil idim. Ancaq vətən, vətən eşqi ilə deyirdim ki, qardaşımın qisasını alacağım. Halbuki o zaman mənim qardaşım şəhid ölüm xəbəri gələndə mən komandirə yaxınlaşanda ki, icazə ver komandir, nə olar mənə, mən gedim qardaşımın cəsədlərinin yığım tikələrini aparım evə. O isə demişdir, buradakılar da sənin qardaşlarından atılan, səni əvəz edən yoxdur. Çünki mən böyük cərrahiyyədə kiçik tibb bacısı işləyirdim. Mən Nəbiyeva Natəvan Sumqayıt şəhərində anadolunmuşam. 1972-ci ildə dekabrın 25-ində dünyaya gəlmişəm, bir uşaq evində böyümüşəm, internat evində oxumuşam, sonra sənətənin 45 saylı peşə məktəbində daxil olanda hərbi oyunlar yarışına yazıldım, tirə gedirdim ən çox, atıcılıq üzrə məşğul olurdum, basketbol, voleybol, aerobika ilə məşğul olurdum. Ancaq əmalımda bir vardı ki, həbsi olmaq istəyirdim. Elə gün olur ki, 1992-ci ildə daim oğlunun xəbərli daşaltı əməliyyatında Namazov Azər şəhid olandan sonra bu haqsızlığa da dözə bilmədim. Mən həmşə deyirdim ki, heç olmasa hansısa bir əskərə köməyim dəyər. Elə olur ki, mən Bakıstana pedagoji texnikumuna qəbul oluram, tikiş üzrə, əmək təlimi üzrə. Daim Namazov Rahim məni aparır həmən məktəbə Bakıstana pedagoji texnikumun birinci kurs tələbəsinə qəbul olduğum dövrdə 6 ay oxumuşdum ki, müharibənin başlamağına çox təsirləndim. O zaman mənim yol pulumu, mənim qardaşım təkər yamayaraq mənə yol pulu verirdi ki, mən gedim, heç olmasa təhsilimi davam elətdirim. Qardaşımın bu əsgər getməsinə dözə bilməyib, mən də könüllü cəbhəyə getdim. O zaman Bakı şəhərində sahil metrosu tərəfdə zabitlər evi var idi. Mən oraya yaxınlaşdım. 70 nəfər, mən əvvəlcə Sumqayıt hərbi komissarlığına yaxınlaşdım. Sonra isə sahil metrosunda yerləşən, hansı ki bu daşaltı əməliyyatında şəhid olanlar təzədən bir batalyon yaradaraq irəliyə gedir. 18-110 deyirlər, 701 sayılır. Onların dəstəsində biz 5 nəfər qızla tanış oldum. Həmən qızlardan biri Nəzakət idi, Ermənistandan idi. İkinci Pərvanə idi Laçından, Zərəngiz Tərtərdən, Sevinç adında bir qız da ki, Goranboydan idi. Biz könüllü getdik ki, yəni aqibətim necə mən getdim döyüş bölgəsinə çıxdım.
Və çox acınacaqlı dövrü, çox çətinliklərlə, yollardan keçə-keçə, Goranboyda bizə poligonda təlimlər də keçdilər. Müdafiə Nazirliyində də bizi də yoxladılar. Onlar təlimlərimizi necə sarğı qoymaqlarımızı öyrədirdilər. Elə olur ki, uzun bizi Ağdərəyə, Uzundərəyə göndərilir. Uzundərədən də bizi gecə ilə qospitala göndərir. Mən nə bilirdim ki, gecə ilə biz hara gedirik, qaranlıq yollar, ondan sonra küçələr, dar, atışmalar. Oğlanlar elə bir çasta qaldılar. Qızlar dedilər ki, burada bir hərbi səhra qospital var, ora gedərsinizmi? Ora tibb işçiləri çatmır, çox az vəziyyətdədir. Və mənim öz taleyim 1992-ci ilin may ayında həmən o qospitalda Mağrızlı kəndinə gəldim gecə ilə və orada mən baş tibb bacısı Əhmədova Məlikə xanımla tanış oldum. Rəhmətli həmən qospitalın baş tibb bacısı idi. Bu haqqı dünyada, bu gələcək nəsillərin də özlərini yandıran əsgərləri mən görəndə nifrət eləyirəm mən bu həyata. Əsəblərimi, aqressiyamı mən saxlaya bilmirəm. Nəyə görə bizim bu qazilərimiz yandırmalıdırlar? Nəyə görə həkimlər oturub orada hərəsi sağlamdır, sağlamdır sözü yazmaqlarla? Nə demək istəyirlər? Mənim yoldaşım Qarabağ qazisi kimi canlı qurban verdi. Vətən üçün verdi, vətən naminə. İndi o sağlamlığını mən hardan tapacağım, hardan alacağım? Harda bizim sağlamlığımız müdafiə? Budur, budur bizim verilən qiymətlər. Bunlardır bizim vəsiqələr, şəhidə verilən, şəhid anası pasteldə qalıb orada. Bu şəkillər, müharibə dövründə çəkilən, bu tələbə oğlan dedim, öyrədirdilər. Həkimlərimiz, biz bir-bir itiririk. Müharibədə olduğumuz 40 qızlarımızdan savayı öz həkim yoldaşlarımızı itirdik. Tehran, sənə Allah rəhmət eləsin, sən dünyanı dəyişdir. Ağamaş, Allah sənə rəhmət eləsin, sən anabı gözü yaşlı qoydun. Nəsibə sənə Allah taala səbir versin. Dəfələrlə özümdən getmişəm, yıxılmışam. Məni öz axşuna salıb, o balaca bir otağımızda ocağı yandırırdınız, isindirirdiniz, məni sakitləşdirirdiniz. Yəni, mən bu onları unutmamışam. Aqressiya o deməkdir ki, aqressiya sözü deyəndə insan çəkdiyi qədər bu həyatda yaşayır. Mən çəkdiyim qədər çəkmişəm. Mən istəmirəm ki, bu bizim gələcək nəslimiz də 54 nəfər özünü yandırır. Nə deməkdir, biz fəxr edirik ki, hansısa qazilərimiz özünü yandıracaq. Mən də gözləyim ki, mənim də yoldaşım nə vaxtsa özünün qazisi kimi özünü yandırsın. Mən burada üzümü tuturam yuxarıdakı qurumlara, yuxarıdakı vilayət Eyvazovaya deyirəm. Ondan sonra daxili qoşunlara deyirəm. Bu günləri daxili qoşun gəlib o yataqda yatan o şəkildə bu gördüyü ananın, şəhid anasını heç belə tanımayanlar, mənim anamın gözü yaşlı qoyanları, xəstə eləyənlər, nətər olurdu ki, o zaman vətən üçün övlad lazım olanda mən 15 il qapılar döydüm. Ancaq bu 15 ilin içində Sumqayıtın kitabında heç bir yerdə yazılmayıb. Mən buradan üzümü tuturub deyirəm, Zakir müəllim, sizdən dönə-dönə xahiş edirəm. Mən sizdən bir dəfə Şəhidlər Xiyabanında görüşdüm. İkinci səfər sizə yaxınlaşdım. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Məni siz qəbul edəsiniz. Sizə mənim böyük bir ehtiyacım var. Bir ata qayğısı kimi. Siz gözəl insansınız. Dəfələrlə cəhd eləmişəm. Lakin mən sizin qəbulunuza gedə bilməmişəm. İnan, xahiş edirəm. Nə qədər ki, Qarabağ qaziləri. Bax, mən anama baxıram. Çatdıra bilmirəm pulumu. Başqa yollara da düşmüşəm. Dilənmişəm də, yardım da almışam da, kömək də istəmişəm də. Amma anamı həyata qaytarmaq üçün. Mənim anam hamısından üstündür. Çünki analar cənnətin ayağı altındadır. Bu qədər sağ olun. Xahiş edirəm, paylaşın.